Her zaman paylaşımlarıyla gündemi alt üst eden araştırmacı jurnalist Cavanşir Əsənli bu dəfə diqqəti Əbülfəz Qarayeva yönləndirib. Qeyd edək ki, bir neçə gün bundan öncə Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları Əbülfəz Qarayeva rəhbərliyi etdiyi Mədəniyyət Nazirliyində əməliyyat keçirdilər. Mövzunun aktuallığını nəzərə alıb, jurnalist maraqlı bir yazı paylaşıb. Jurnalistin yazısında qeyd olunur ki, Azərbaycan Respublikasının Mədəniyyət Naziri Əbülfəz Qarayev topladığı pulların bir qismini Hüseyin Bala Mirələmovla Panamada şərik açdığı Rimba S.A. şirkətini ötürüb. Məlum olan korrupsiya faktı. İrəvan Dövlət Dram Teatrı ilə bağlı layihə, məbləğ 900 min manat. Aşıq Hüseyin Bozalqanlının Ev Muzeyi və Tovuz Mədəniyyət Evi ilə bağlı layihə 751 min manat. Hər ay musiqi məktəblərindən çatan vəsait əvvəlcə ayda 9 min, daha sonra 11 min manat. Ay ərzində 15 idarədən yığılan məbləğ 60 min manat. Şirkətlərin qaytardığı vəsait 290 min manat. Rayonlarda aparılan təmir işləri ilə əlaqədar ayrılan vəsait 1 milyon 500 min manat. Şirkətin adına gəlincə Rimba Malaziyalıların dilində cəngəli, mədəniyyətdən, gözdən, könüldən uzaq dərin meşəli deməkdir. Qeyd edək ki, məlumatı Cavanşir Əsənli özünün Facebook səhifəsində paylaşıb.